yaparsın. İstersen okuyun. Özür isterim babama. Ben sizin şahit hemşahlarınız, ben şehirde kifayet eder bulunmuşlar. Ne oldu Tefa? İnce kimse deyip malınızı çarpmak istemez. Onlar benim muayip hesaplar yazdılar. Hatta biri beni kabrolaylayan nezge adlandı. Alfa. Bu nedir? Siz bir köp olmayın bağlı bey. O ne deyir tertesinde? Onsuz da sizin kibarlarınız laf üstünden beni görmeye gözleri yoktur. Ben bilirim ki o hacivleri yazanlar sizin hakiki şairleriniz değiller. Peterburg'un, Paris'in salonları üzerinde asılı olduğu halde ah biz ne için bu kalan kentini bozulmuşuz? Ne işimiz var bu kalan yolunun içinde? Siz ne kadar zahmet kaçtaki bu kalanı su çektirirsiniz. Onlar da sizi ele mükafatlandırırlar. Ben bu lavı onlar için çektirmirəm. Ben o lavı kışın çoğunluğunda 78 kilometre piyada yol gelip meşeden şirin sigertine zahmetkeş ahali için çektirirəm. Elə habislere tutarlık sizler bizim təmkinimizdir, Hasar. Bugün məclis sözünün məşğalisi var. Belki sen de şükür edersen. Orada maraqlı söhbətler olur, sen de şehirler olur. Yok bağım beyim, ben gezip yorulmuşam, istirahat edelim. Bizim öz vətənimizdə, vətənsiz olduğumuzu ürək yanlısı ilə qeyd edir. Fəqət, neyinə məsələtim olduğunu yazmıyor. Ağa da, inanıb bir səfəri məhz etmək üçün dərhal başına etmək lazımdır. İndi aydındırmı? İndi də siz də bir gözələ həsr etdiyiniz fəqəri oxuyun. Axı siz bu halına salınmış gözəli nəqibət edirsiniz. Şahın ərbaqları Azərbaycan qızlarının ağzını ayaqlar altına salıb daxtalayla. Ağa da, əvvəl o gözəl xilafını, sonra üstünə şey yazın. Rus şəhidləri mahtı, Azərbaycan dilində malum olur. Onu şərqin fransızla adlandırmışdır. Fransızların məşhur ədibi Aleksandr Düma bizə qonaq gələndə Azərbaycan dilinin musiqisindən heyran olduğunu söyləyirdi. Bədər, hamıdan da var, biz özümüz özlüyümüzün qəlbini bilməliyik, ağa da. Babibi, həmiz Azərbaycan dilində yazdığı şeylər okuyanda insanın ruhu təzələnir. Elə bir qaylardan qaynayıb daşan, bunlar da ona səsini eşidirsən. Öz dilinə, öz milli varlığına sahib sənətkar bütün millətlər üçün əzizdir. Dil sizin milli varlığınızdır. Ağalar, nə qədər ki Azərbaycan xalqı yaşayır, Azərbaycan dil də yaşayacaq. Mən Azərbaycan balalarım. Homer'i, Dante'i, Shakespeare'i, Pope'ni, Pushkin'i öz doğma, gözəl ana dillərində okuyacaqları günü görürəm. İlyas Əfəndiyevin ədəbi qəhrəmanlarından biri də İranda İctimai Ədalət Uğrunda öz səhifəsində parlaq səhifələr yazmış Şeyh Məhəmməd Xiyabanidir. İndi isə Amirlik ifasında Xiyabaninin konu olur.
ey göy Azərbaycan xalqı, ey azadlıq vuruşlarının cəsur mücahidi, bu səslər verdiyin qurbanların səsidir. Qoy bu səslər sənin ürəyində indirim var, saçan bax, böyük tufan var, qoparsın. Məlumət Abbas, sistemdən çəkmiş böyük xalqı, and olsun sənin şərəfinə, heç bir hədə qorxu, heç bir xain zərbə bu qiyam əsasını çarşıda bilməyəcəkdir. Biz şəhid olacaq, lakin bu yoldan dönməyəcəyik.